Herkəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyuncumuz Can Yaman'ın çəkildiyi Sandokan dizinin setindən yeni mühtəşəm görüntülər gəldi. Mən də bu görüntüləri sizlər üçün Macin TV kanalımda video halində sunuyorum. Umarım bəyənirsiniz. Arkadaşlar, videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirim butonuna basmayı unutmayın. Şimdilik benden bu kadar olsun. Yeni videomuzda görüşmek üzere. Hoşça kalın.